Adım dediler ne diyor yardımdan tut adım da dedilerse yardımdan çıkıp onu. Deftat Habil Habil'le. Habil Deftat onunla görüşmeye gelmişim. Sumqayıtda dövlət idarələrində işləyənlər iclas adı ilə prezidentliyə namizəd Hafiz Hajiyev ilə görüşə gətiriliblər. 3 apreldə Nariman Narimanov adına mədəniyyət mərkəzinə toplaşanlar bura kiminlə görüşə gətirildiklərini bilmirdilər. Kiminlə görüşəcəksiniz burada? Nümayəndələrlə də kiminlə görüşəcəksiniz? Harda xəbər tutmuşsunuz ki, bugün görüş var? Biz Şirvanda gəlmişik. Nümayəndəmiz deyib də. Haradan gəlmişsiniz? Şirvanda, Şirvan, Qasasında. Bizim nəçədik gətirib buraya? Şəkdən. Rəisimiz gətirib. Rəisimiz gətirib. Gidim, gəlir iclasa. Səs verməyə, mən ilhama verirəm. İclas deyib sizə, yoxsa? Bilmirəm. Bilmirəm, nədir iclasdır, yoxsa nədir, xəbərim yoxdur. İclasdır. Keçin, baxın, bəli, indi bir gedin, bilmirəm hələ. Deputatımızla görüşə gəlmişik. Namizəd kimdə ona oyla görüşəcəkmişik inşallah. Kimdə o şəxs? Nə idi az adı? Yadımdan çıxdı. Hafiz müəllim. Biz onunla bağlı elə bir səs verməyə gəlmişik də namizədimizi görüşə. 18 saylı şəkdə işləyirəm. Bizi bura seçkilərə görə yığıblar. Prezidentimiz də İlham Əliyevdir. Allah onun canını sağ eləsin. Nə gəlmişik görə namizə kimdir? Hardan deyiblər sizə? İdarədən. Hansı idarədən? Yekdir də bizdə. Nə deyiblər sizə? Gedin iclasa da Hafiz müəllimə iclas eləyəsiniz? Görək də. Var, çox da adam. Bütün idarə burada. Kiminlə görüşə gəlmişsiniz? Hələ görməmişəm, biləm də kiminlə görüşə gəldik. Hardan işləmişsiniz? Jirinovski ilə, Soskamızdan. Kim deyib sizə bugün görüşürüz? Biz işlədiyimiz komendantımız Fazıl Bəli. Hardan gəlmişsiniz? 22 ürün vəzikdə. Sizdən neçə nəfər gəlib sizin işləfdə? Biz 5 nəfəri, 5 nəfər gələdik. Ahtirində biz komendantlar üzrə 5 nəfəri, 5 nəfər gələdik. Mən bilmirəm kimin görüşə gəlmişəm. Bəs niyə gəlmişsiniz bura? Gətiriblər gəlmişəydi, tədbirdir, bilmirik. Nəyə gətiriblər, bilmirəm. Kim gətirib? Allah sağa qurban olur. Bir müddət sonra zal dolur, gələnlər geri qayıdır. Bəli, niyə çıxdınız? Bəli. Niyə çıxdınız? Yer yoxdur. 226 yer doludur. Şu. İndi gələnlər var da, necə yerləşdirəcəklər özləri bilir. Hafiz Hajiyevin səlahiyyətli nümayəndəsi Konul Ismayilova deyir ki, namizədlə görüşə heç kim məcbur gətirilməyib. Təbliğatımızı aparmışıq ki, bu günləri bura hər yerdən yığışanı. Bura heç kimi məcburi yığıb gətirmirlər. Məcburi bir insanı heç küçəyə də çıxartmaq olmur. Öz-öz yaxşı bilirsiniz ki, meydan əməliyyatlarında, yəni heç kimi məcburi heç kimi çıxartmaq olmur. Tədbir başlayana yaxın, müasir müsavat partiyasından prezidentliyə namizəd olan Hafiz Hajiyev gəlib çıxır. Dövlət darada işləyən Azərbaycanlı deyil, səssiz deyil, hər bir insanın... Mən xeyirsiz provokasiya eləmək, hamı yaxşı bilir ki, bu gün bu asır müsaadət başlayıcı Hafiz Hajiyev seçkiyə gəlir, xalqla görüşə gəlir. Sizin indi nə məqsədiniz, nə də onu da... Bizim uşaqlarımız deyirlər, bilmirik. Ay bacı, ay xanım, mən axşam dəvət edirəm, JEK-in işçisi insan deyil. Üzür istəyirəm, burada ağac yaşayan insan deyil. Siz bilmirəm nə fikirləşirsiniz, nə düşünürsünüz. Ya, sağ olun. 2013-cü ilin prezident seçkiləri öncəsi Hafiz Hajiyevin təbliğat mitinglərinə gələnlər də bura məcbur gətirildiklərini deyirdilər. Bizi həqiqə bura məcbur gətiriblər. Vallahi hiç gəlmək istəmirdim. O qədər iş gücü var ki. 11 apreldə Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Seçkilərdə 8 namizəd iştirak edir. Müxalifət partiya və hərəkatları seçkinin nəticələrini tanımayacaqlarını bildirərək boykot qərarı veriblər.